Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. İlham Əliyevdən açıqlama, yaralılarımız var, Ermənistana adekvat cavab verilir. Dəfələrlə Ermənistan tərəfi Şuşa, Laçın, Kəlbəcər istiqamətində hərbi təxribatlara əl atıb və son geniş miqyaslı hücumu bugün baş verib. Bizim. Media xəbər verir ki, bunu Avropa İttifaqı Şurasının prezidenti Charles Michel telefon danışığında prezident İlham Əliyev bildirib. Dövlət başçısı qeyd edib ki, Azərbaycan tərəfdən yaralılar var, lakin Ermənistanın təxribatlarına adekvat cavab verilir. Yaranmış vəziyyətə görə bütün məsuliyyətin Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür, deyə İlham Əliyev vurğulayıb.